Salam əziz TV izləyiciləri. Mən Maksud Mahmudov. Bu günləri həmişəki kimi yenə bir məsələyə toxunmaq istəyirəm. Bu günləri səhv eləmirəmsə, Rusiyanın hansı telekanalındasa göstərildi ki, deməli bu Xankəndindən 4000 erməni dığaları baş götürüb Yerevana gedib, Rusiya sülh məqamları öz hesabına avtobuslar tutublar. Deməli bu avtobuslardan 2000-ə yaxın ermənini təzdən qaytarırlar Xankəndinə yaşamağa. Üzümü tutan Putindir ya bununkinin tinidir? Həmin o şərəfsizə. Yəqin ki, Facebook bütün biz danışanların hamısını izləyir. Ay oğraş. Xocalı soydurumda, Murovda, Kəlbəcərdə, Laçında, Ağdamında, Qubadçısında, Zəngilanında, Füzulisində adını çəkmədiyim 90-cı ildən bu yana erməni oğraşlarının elədiyi genosid nəticəsində alınan torpaqlara. Niyə təzdən sən sülhməramlıq qoşunları bir yerdə oradan qaçqın düşən azərbaycanlıları gəlib Bakıdan yığıb həmin regionlara yerləşdirmədin? Hə? Bununkinin tini, Putin. Niyə eləmədin? Bu bir daha göstərir ki, Putin, sən nə oyun oynayırsan, sən nə məhzəbə qulluq edirsən, ay be qeyrət, nə inirsən elə bilginən ki, Azərbaycan xalqı yatmış şiridir, artıq oyanıb. Bilginən ki, Azərbaycan xalqının Türk kimi qardaşı var. Bilginən ki, bugünkü gün 2-ci Qarabağ döyüşündə şəhid verdiyimiz oğlanların qanı hələ belə bata bilməz. Bunu yadında saxla. Bununkinin tini Putin. Abbe qeyrət. Nə tar olur ha? 4000 baş götürüb qaçıb. Abi 1 milyona yaxın qaçqınımız var bizim. İndi inşallah 7 torpaq alındı bizim şanlı ordunun sayəsində. Qayıdıb hərə öz yerlərinə qayıdacaq. Hələ əlavə bir, elə mən bir özüm qismət olsa Azərbaycana əgər bıraxsalar getməyə, vallahi gedib Qarabağda, Kəlbəcərdə, Laçında, Şuşada qalaram da. Ticarətçi adamam, o safalarda bir dənə biznes otel-motel qurub başımı bu yaşlı yaşımda başımı orada girdiysəm də. Necə olur ki, ay şərəfsiz Putin, ay oğraş. Bu nə tər olur ki, nə tər olur? İkinci kərəm, üçüncü kərəm deyirəm. Sən İminoy Spets avtobuslarının 2000 ermənini Xankəndinə qaytardın. Bu nə tərdir? Mən özüm-özümə sual verirəm. Görən Xankəndində Azərbaycanın bayrağı dalğalanacaqmı? Görən həmin ora gedən ermənilər Azərbaycan vətəndaşı kimliyi alacaqmı? Görən oradakı polislərmi, prokurormu, orqanları, DTX-mı, balnitsalarımı, notaruslarımı Azərbaycan nazirliyinə paçinyonlar olacaqlar ya Rusa? Bax, mən bu sualı özümə verirəm və oturub fikirləşirəm. Yəni, allandıq, yəni atıldıq biz Putin tərəfindən, bununkinin tini tərəfindən biz atıldıq mı? Biz atıla bilmərik. Çünki biz 2-ci Qarabağ savaşında verdiyimiz şəhidləri vallah o vaxt Afqanistan döyüşlərində nə də 1-ci savaşda neçə illər bu yana çoxlu şəhid vermişik. Amma 44 günə bu qədər şəhid verməmişik. Bax, mənə bu maraqlıdır. Görən bu şərəfsiz beqeyrət Xristiyan Köppayoğlu ondan bizə qardaş olmaz. Ondan bizə dost olmaz. Bu şərəfsiz köpək olunur. Xristiyan dostudur. Bizim dostumuz. Bütün müsəlman, bütün türk dilli, bütün türk xalqı və ən əsası bizim Türkiyə, bizim dostumuz, qardaşımız, sirdaşımızdır. Yanırlar. Elə bil Putini qayırıblar tankların üstündə türk bayrağı ilə Azərbaycan bayrağı Şuşaya və Ağdamımıza girdi. Elə bil Putini qayırırlar. Mən çox üzr istəyirəm izləyicilərdən. Eləcə də biz
Nə ki ora ermənilər göndərmişsə bu 2000 erməni dinc əhaliyə, eləcə də onları qayırıb onlara Azərbaycan kimliyini, eləcə də onlara Azərbaycan dilini öyrədəcək, ay bununkinin tini. Unutma, bizim 2-ci Qarabağda verdiyimiz şəhidlər, onların hesabına alındığımız yerlərin sən Putin, şərəfsiz xristiyana uğraş başçısı ola bilmərsən. Göndər Xankəndiyə erməni, hamısını Azərbaycanlı eləyəcək. Hamısının başının üstündə hər gün bizim məscidlərdən əzanın səsi gələcək. Sən elə bilməyinən ki, Putin qardaşın oğlu erməniyə, qaziyə qaç, belə bir misal var, qaziyə qaç, məndən ona qaç, buna tut, elə olmayacaq. Azərbaycan bütün ərazisi, bütün dünya bilir ki, hər bir ərazisi Azərbaycanındır. Gəlib qalır, özü bilər. Azərbaycanın qoyduğu qanun qaydaya paçınanlı olacaq. Bununkinin tini Putin. Bunu unutma. Əzləyəcərim, mən söhüşləyən döyüldüm. Axır vaxtlar görəm ağzımdan söhüşlər çıxır. Hamımızdan üzr istəyirəm. Ama belə xristiyan oğraş söhürməlidir də. Öpürəm sizi, Azərbaycan xalqı. Sağ olun.